Zəfər yolunun 2021-ci ilin sentyabrın axırı, oktyabrın əvvəlində istifadəyə verilməsi nəzərdə tutulur. Bunu Avtomobil Yolları Dövlət Agentliyi, Avtomobil Yollarının İstismarı və Təmiri Baş İdarəsinin rəis müavini Hidayət Rüstəmov 2021-ci ilin 6 ay ərzində yerinə yetirilən işlər və qarşıda duran vəzifələrə həsr olunan briefingdə deyib. Bildirib ki, bu yol M6, Hacı Qabul, Horadiz, Ağbənd, Zəngəzur dəhlizi, Magistral Avtomobil Yolunun 149-cu kilometrliyindəki Əhməd Bəyli kəndindən başlayır və Füzuli şəhəri, Böyük Tağlar kəndi, Topxana meşəsi, Daşaltı kəndindən keçərək Şuşaya çatır. Yolun layihə uzunluğu 101,9 kilometrdir və yol iki hərəkət zolağından ibarət olacaq. Agentlik rəsmisi onu da əlavə edib ki, Şuşaya çəkilən ikinci avtomobil yolunun tikintisinin 2024-cü ildə başa çatdırılması nəzərdə tutulub. Thank you.